Əməkdar artist Elnarə Abdullayeva ona qalsa verilişində qonaq olub. Bigaz xəbər verir ki, xanımında Instagramda ona yazanlardan danışıb. O bildirib ki, sosial mediada yazıb ondan kömək istəyirlər. Bəzilərinin istəyi isə çox gülüncdür. Mən hər yerdə demişəm ki, sosial şəbəkələrdən o qədər də başım çıxmır. Mənim Instagramımı işlədən şəxs var. Bir dəfə mənə yazıblar ki, ərin mənə xəyanət edir. Xahiş edirəm mənə maddi dəstək olun. Mənə pul verin ki, gedim özümə paltarlar alım, özümə baxım. Yoldaşım başqa qadının yanına getməsin. Belə mesajlar sadəcə gülüncdür.